Hörmətli izləyicilər, əziz mübariz sevərlər. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, iki dövlət, bir millət dediyimiz qardaş ölkədə, Türkiyədə, vətən oğlu, iş adamı milyonçu, daima kasıblarla, eləcə də yuxarı təbəqə ilə səmimi münasibətdə olan mübariz Qurbanoğlu Mənsimov 6 aya yaxındır ki, həbsxanadadır. Vəziyyəti, səhhəti çox zəifləyib. Belə davam edərsə, biz mübariz bəyi qoruya bilməyəcəyik. Əgər mübariz bəy tez bir zamanda azad olunmasa, biz varlığımıza, yaşamağımıza onu qoruya bilmədiyimiz üçün nifrət edəcəyik. Mübariz üçün susmayaq.